vəsadətin əsaslarından biri də o idi ki, yüksək risk qrupuna daxil olduğu üçün həbs qəti imkan tədbiri dəyişilsin. Yəni məhkəmə çox təəssüf ki, onu təmin etmədi. Tofiq yaxudur ki, mən dəfələrlə dönə də dedim ki, cinayət işinin sübutu mənim bir telefonumdakı videoladır. Müstəntiq düz 2 aydan sonra telefona baxış keçir və bu Tofiq Yaqubun iştirakı olmadan bunu edir. Və qeyd edilir ki, mən telefonun parolunu aça bilmədim, ona görə yəni gətirmədim. Çox belə gülünc, absurd bir şey. Halbuki ondan qabaq Tofiq Yaqubun ən son telefonda WhatsApp-da tarix var. 27 apreldə, martda telefonuna baxış olub və həmin dönəmdə də Facebook səhifəsi əlindən alıb. Çox güman ki, böyük ehtimalla ki, o telefonda olan bütün video görüntülər silinib.